Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bir xəbəri diqqətinizə çatdıracağım. Çalışın bu xəbəri diqqətlə oxuyun və paylaşın ki, hamı xəbərdar olsun. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi, polis polkovnik leytinantı Elşad Hacıyev vətəndaşların sosial şəbəkələrdə məruz qaldığı dələduzluq halları ilə bağlı suallara aydınlıq gətirib və vətəndaşlara müraciət edib. Statinfo xəbər verir ki, müraciətdə kiber talamaya məruz qalma riskləri gündən günə artdığı bildirilir. Stat, diqqətli olun, üsullar fərqlidir. Sosial şəbəkələrdə şübhə doğurmayacaq formada cinayətkar fəaliyyət var. Kiber üsulla hazırlanan nömrələrdən daxil olan şübhəli zənglərə, mesajlara qarşı tədbirli olun. Danışmadan, yazışmadan blokluyun. Sizinlə danışan, yazışan Azərbaycan dilində sərbəst danışan xarici vətəndaş, hətta azərbaycanlı da ola bilər. O da ola bilər ki, o şəxs sizin haqqınızda tam məlumatlıdır. Çünki barənizdə həmin məlumatları sosial şəbəkə üzərindən olan qeydlərdən, yaxud dostlarınızdan, qohumlarınızdan götürüb. Şəxsi imkanlarınızı, varınızı, pulunuzu sosial şəbəkələrdən nümayiş etdirib diqqət çəkməyin. Cinayətkar qruplar tərəfindən profil və səhifə paylaşımlarınız, rəyləriniz nəzərdən keçirilir. Dostlarınız vasitəsilə sizi kimsə axtarırsa ehtiyatlı olun. Həmin şəxslə ünsiyyət yaratmayın. Statın sonu. Həmçinin vurgulanıb ki, kiber cinayətkarlıq, talamalar tək oğurluq əməllərini əhatə etmir. Sosial şəbəkələrdə dələduzluq halları da geniş vüsat alır. Onun sözlərinə görə, onlarla vətəndaş dələduzluq hallarının qurbanı olub. Stat, ötən gün, mayın 13-də baş verən hadisələrə baxaq. Ayrı-ayrı vətəndaşlara məxsus bank kartlarından aldatma üsulu ilə 9.000, 8.485, 370, 425, 1482, 350, 165, 1420, 165, 140, 3150, 350, 600, 3100, 360, 2700, 50, 25, 700, 2181 manat, 471 və 1850 ABŞ dolları məbləğində pul vəsaitləri talanıb. Faktların təhlili göstərir ki, vətəndaşlar Instagram, Telegram, Facebook, TikTokda səhifə, kanal və platformalar üzərindən əlavə gəlir qazanmaq, sığorta ödənişləri, turist səyahətləri, mebel sifarişi, qızıl satışı, ev alqı satqısı, kirayə, kredit ad altında verilən yalan vədlərə inanaraq həmin tələb olunan məbləqləri başqa-başqa bank hesablarına köçürüblər. Sonradan həmin hesablar, linklər, telefon nömrələri dərhal qapadılıb. Statın sonu.